Hamınıza salam dostlar. Bugün sizinlə birlikdə qorxulu oyunlara amaz qoyacağam. Qorxulu videolar gəlmirdi. Belə qorxu videosu çəkmirdim də çox da. Dedim bir çəkmək də fikrim olsun da. Abunə belə şey, abunə bir də like qoyacağam. İlk qorxu oyunumuz. Dostlar çox tanınır belə. Asan da yəni bu videoya bir 10 like zat gəlsə oynayacağam bunu. Sonra ikinci oyun. Dostlar, bunun əvvəllər oynamışam, belə keçməsi, bir-bir keçməsi asandır da, belə ikinci yerə kimi gedərəm. Buna bir kanal bir həftə ərzi içərisində 3 abunə olsun. 30 abunə olsa bunu oynayaram və axırıncı nə deyəcəm? Dostlar, əvvəllər oynamışam, çox qorxulu bir oyundur, yəni Peta. Bunu 50 abunə olsa kanal bir həftə ərzində içində Rahimlə bir yerdə oynayacağam. Əvvəllər də oynamışam, heç tövsiyə eləmirəm. Çox qorxulu oyundur. Bəlkə YouTube'da görmüşdüyünüz var. Olmaz da. Bir də Granny'nin orijinal halını oynaya bilərəm, çünki o Granny məndə kilitlidir. Deyha. Bu. Petapet 50 abunə gəlsə bir həftə ərzində içində Petapetən Rahimlə bir yerdə oynayacağam. Neyse dostlar, bugünlük də bu qədər hələlik.